Şitil necə əkilir? Badımcan və reyhan şitillərini əkməyini göstərəcəm. Birinci, əgər kiçik bir sahəmizdirsə, sahəmizi hazırlayırıq və mütləq istifadə edə bilərsiniz üzvü gübrələrdən, peyindən, deməli toyuq zılından və s. bunlardan istifadə edə bilərsiniz. Mütləq ara cərgələr suvarılmalıdır, daha sonra əkim edilməlidir. Baxın, bu cür indi mən şınaqlarla suvaracağam və bir-bir bütün metodları deməyə çalışacağım. Dana dişidən necə qorumaq lazımdır, iblizdən necə qorumaq lazımdır. Bacardığım qədər metodların hamısını deməyə çalışacağım. Baxın, bu cür cərgə aralarımızı suvarırıq. Mütləq nəmləndirməlidir ki, biz bura şitili qoyan zaman şitil daha yaxşı inkişaf eləsin. Köklər torpağa daha yaxşı yapışsın və inkişaf etsin. Bu cür sulayırıq. Baxın. Mütləq peyin verməlisiniz. Peyin verən zaman da əsasən dana dişilər çox olur. Peyinin istisinə yığışırlar. Quru halda da verə bilərsiniz. Yarı çürümüş peyinlər əsasən məsləhət görülür. Baxın, bu cür dolduqdan sonra burada doldururuq. Və şitilləri əgər şitillər zəifdirsə, onları çalışın 2-2 əkin. Məsələn, reyhanları bir-bir əkmək məsləhət görülür. Amma məsələn pomidor şitilidir, baxın pomidor şitilidir. Zəif olanları çalışın 2-2 əkin ki, dana dişi məsələn birini kəsəndə birini kəsmir. Əsasən bu cür aldatmalar edirik. Mən dərmanlardan istifadə etməyə demirəm, çünki mənim əsasən işim mexanikidir və əsasən ekoloji təmiz məhsullar yetişdirməkdir. Baxın, bu cür islatdıqdan sonra